Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xərçənglə mübarizə aparan əməkdar artist Tünzalə Əliyevanın müalicəsinə kömək məqsədi ilə Azərbaycanlı qanuni oğru Ülfət Tağıyev 10.000 ABŞ dolları göndərib. Baku Veysin məlumatına görə bunu tanınmış aşıq Namiq Fərhədoğlu bildirib. O qeyd edib ki, Tünzalə Əliyeva ilə bağlı canlı yayımda edilən paylaşımdan sonra müalicəsi üçün 10.000 dollar yardım edilib. Allah şəfa versin.